Azərbaycanda gələn il əmək haqqı və pensiyaların yenidən artırılması gözlənilir. Big Az xəbər verir ki, bunu APA-ya açıqlamasında Milli Məclisin Əmək və Sosial Siyasət Komitəsinin sədri Hadi Rəcəbli bildirib. Hadi Rəcəbli deyib ki, payız sessiyası sentyabrın 30-da başlayacaq. Dünyada bütün parlamentlərdə yalnız sessiya əsasən növbəti ilin büdcə layihəsinin müzakirəsinə həsr edilir və büdcə təsdiqlənir. Büdcə layihəsi öncə parlament komitələrində, sonra isə parlamentdə müzakirə olunur. Əvvəlki illərdən fərqli olaraq 2020-ci ilin dövlət büdcəsinin təxminən 40%-ə yaxını sosial məqsədlərə ayrılacaq. Bu, olduqca böyük göstəricidir. Biz əvvəllər deyirdik ki, büdcəmiz investisiyaya tutumlu, sosial yönümlüdür. İndi isə deyəcəyik ki, büdcəmiz həm sosial yönümlü, həm də sosial tutumludur. Komitə sədrinin sözlərinə görə, 2020-ci ilin dövlət büdcəsində bu illə müqayisədə sosial məqsədlərə təxminən 5 milyard manatdan çox vəsait ayrılması nəzərdə tutulub. Bu vəsait əmək haqqının artırılması və digər məsələlərə yönəldəcək. Onu da vurğulamaq istəyirəm ki, gələn ildən pensiyalar və əmək haqqlarında artım olması ehtimalı var. Büdcədə sosial məqsədlər üçün ayrılan vasitələrin artırılması bundan xəbər verir.